Selam hürmetli izleyiciler, sabahınız hayırlı olsun. Dekabr ayının 27'sinde Ordubad rayonunun Nəsirbaz kəndində günəşli bir gündür. Yeni il havası hiss olunur. Yolqalar zərlə bəzədilib. Nəsirbaz kəndinin qoyun sürüsü otlamağa gedir. İtlər onların arxasında hürüşürlər. Möhtəşəm hava var. Belə havada nə heyvan, nə də adam qapalı yerdə qalmaq istəyir. Bəzənmiş yolkamız necədir? Bir bizə bəzə əşyaları lazımdır. Yolka həyətdə 20-30 dənə var. Bəlkə daha çox. Süsrəli yolkalardan da biri bəzənib. Belə xoş havada bir dənə it burnu sahə gedər. Maşında varımızdır termosda.